Axşamınız xeyir olsun. İlk olaraq təşəkkür edirəm bizim dəvətimizi dəvət qəbul edib bu gün burdasınız. Əziyyət çəkmisiniz bu yağışlı havada. Hava bizi biraz yağışla belə sınağa çəkdi. Bu günləri sevindirici haldır ki, bizim ölkəmizdə dünya şöhrətli, dünyaca məşhur bir brendin, İtaliya brendinin yeni Ferrari'nin yeni modelinin təqdimat mərasimi olacaq və biz çox şadıq ki, bu cür imkan bizə yaradılıb və biz yeni modeli Azərbaycanlı lüks avtomobil sevərlər üçün təqdim edirik.